Bakı Şəhər İcra Hakimiyyəti paytaxt sakinlərinə xəbərdarlıq edib. Sabah səhər saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrindəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. İcra Hakimiyyəti mətbuat xidmətindən bildirilib ki, maddələrin qəbul olunan müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə küçəyə çıxmamaq xahiş olunur.